Ermənistan Rusiyaya güzəştə getməməsi və Permekovun öz ərazisində olsa belə ruslar tərəfindən mühakimə olması ilə yanaşı son günlər Dağlı Qarabağda ermənilər arasında yaşanan qarşı durma Ermənistanda hakimiyyətin düzgün idarə olunmamasından xəbər verir. Söhbət Ermənistanın işğal etdiyi Laçın rayonunda ermənilər arasında baş verən toqquşmadan gedir. Bu haqda təfərrüatı ilə İlkin Kərimov danışacaq. Azərbaycanın işğal olunmuş Laçın rayonunda İrəvandan olan ermənilərlə Qarabağda yaşayan ermənilər arasında baş verən qarşı durmada 27 şəxs, o cümlədən 3 jurnalist xəsarət alıb. Yaralanlar arasında az yaşlılar da var. Təsis parlamenti təşkilatının İrəvandan Qarabağa yollanan avtomobil karvanı Laçın sərhədində polislər tərəfindən saxlanılıb. Xüsusi təyinatlı dəstələr, polis qüvvələri və mülki geyimlər, maskalı şəxslər dəyənəklərlə avtomaşınlara hücum edərək yürüyüş iştirakçılarını geri qayıtmağa məcbur ediblər. Toqquşma zamanı 15 minik avtomobilin şüşələr qırılıb, maşınlar əzilib. Hadisəni lentə alan 3 operatorun kamerası da sındırılıb. İnsident zamanı Ermənistan bayraqları da cırılıb. Yürüşdə 40-a yaxın minik avtomobili ilə 160-a yaxın erməni iştirak edib. Hərəkatın üzvləri bildirib ki, biz geri qayıtmaq istəyirdik, lakin görünür onlara avtomaşınları əzmək, insanları döymək əmri verilmişdi. Yüksəklikdən bizi avtomatla silahlanmış dəstə izləyirdi. Onlar havaya atəş açırdılar. Statın sonu. İnsidentə etiraz olaraq İrəvanın mərkəzində yeni aksiyaların keçirilməsi barədə qərar qəbul olunub. Hadisəyə görə Ermənistan rəhbərliyi prezident Sarkisyan günahlandırılıb. İrəvandan gələn ermənilərlə Dağlı Qarabağda yaşayan ermənilərin toqquşması onsuz da bir-birini bəyənməyən iki klanın ciddi fikir ayrılığının xəbər verir. Avta yürüş bir qrup şəxs tərəfindən qondarma soyqırımın 100 illiyini rejimsiz qarşılamaq şüarı altında keçirilmişdi. İnsidentə görə bir neçə erməni Qarabağ döyüşçüsü də ordenini Ermənistan hökumətinə geri qaytarıb. Hərbçinin bu davranışı Qarabağ ermənilərinin gələcəklərini rəsmi İrəvanla görmədiklərinin əyanı sübutudur. Ermənistan təşviqat avtokarvanının işğal olunmuş Dağlı Qarabağ sərhədində hücuma məruz qalması Ermənistan müxalifət partiyaları tərəfindən də tənqid olunub. Onlar Qarabağdakı rejimin quldurlar tərəfindən idarə olunduğunu söyləyiblər. Qarşı durmaya görə hakimiyyət özünə bəraət qazandırıb. Bildirilib ki, təşviqat avto yürüşü Dağlı Qarabağda geniş ictimai dairələrdə mənfi reaksiya doğurub və əhalinin əksər hissəsi yürüyüş iştirakçılarının Qarabağa daxil olmasının qarşısını almaq qərarına gəlib. İnsident qaçılmaz olub. Beləliklə, Ermənistanda hakimiyyətin düzgün idarə olunmaması ölkənin onsuz da baş belası olan Dağlı Qarabağ problemini nəzarətsiz buraxıb. Belə olmasaydı, əli silahlı Qarabağ erməniləri İrəvandan gələnləri əzişdirməzdilər.